Xudayar haqqında danışan oğlanın döyülməsindən xəbərim var. Onu özüm etdirmişəm. Mən gəlib o sözü efirlərdə də deyəcəm. Bu barədə şəhid Xudayar Yusifzadənin anası Radə Yusifzadə deyib. Uşağa özüm yazdım ki, bunu dayandır. O etməyəndən sonra məcbur edim ki, erməninin üstünə göndərdiyim oğlum biri şəhid olub, ikisi buradadırsa, onlara da deyim ki, bunu susturun. İçimizdəki ermənini susturun. Mənim oğlumun hələ qanı qurumayıb, o mənimlə elə zarafat edə bilməz. Nəsimi və İzzətlə də zarafat edib, onun mesajı bizdə var. Deyir ki, zarafat edirəm, məni heç kim sustura bilməz. İndi də şəhidlə zarafat elədin ki, hamı gülsün. Deməli, bizim şəhidlərimizə hamı gülməlidir. İndi bu dəqiqə çıxıram, Bakıya, düz dövlət tərkəsi xidmətinə gəlirəm, deyə Radə Yusifzadə bildirib. Onu da döydürəm, mən olmuşam. Hələ mən demişəm ki, onun parmaqlarını qırın gətirin mənə ki, mən onun parmaqlarını görüm ki, o bir heç bir status, heç bir zarafat eləyə bilməyəcək heç bir şəhidlə. Çox ağır gəldi. Mən 3 günlük mən atdığım dərmanı, mən keçdiyim stresi Allah heç bir anaya göstərməsin, heç bir şəhid anasına göstərməsin. Onu döyənlərin kimlər olduğunu bilirəm. Mən özüm demişəm ki, onun barmaqları qırılsın. O bir də sosial şəbəkədə heç nə yaza bilməsin. Radə Yusifzadə söyləyib ki, nəinki o, hətta bütün şəhid anaları öz əlləri ilə onun cəzasını verməyə hazırdılar. Mənim uşağım hələ o sensiz olmasın, torpağının nəmi qurumuyor. Mənim hələ Qarabağda kökürən qanı qurumayan uşağımın o zarafat edir. Ondan ötəri kökürən o qan ki, o kafedə otursun, dostları ilə lağat eləsin. O mümkündür, ondan keçmədəm. 3000 şəhidimizin hansının anası sağdırsa, mənim yanıma gəlib onu cəzalandırmaq istəyir. İndi bu dəqiqə gedirəm onu məhkəməyə verəm. Onu yumruq təpiklə döyüblər, işgəncə etməyiblər, stola bağlamayıblar. Onun kameranın altında cəmaatın içərisində tutublar. Ona yalvarıblar ki, bunu götür, belə eləmə, şəhidimizdir. Ona bu sözləri deyəndən sonra başladı şəhidlərlə lağlağı etməyə. Ona göstərdilər ki, necə lağlağı etmək olar. Birbaşa gedirəm Milli Təhlükəsizlik Xidmətinə, ərzəmi verirəm. O adam bütün xalqın qarşısında, bütün şəhid analarının qarşısında. Üzr istəməsə, mən ondan ərzəkəsi deyiləm. Məni çağlar ondan üzrə qoyun, mən onun görüşün ətərzi edirəm. Mən onu özüməmiş ondan ərzəkəmərəm ki, sən Azərbaycanın içində yaşayan ermənisən, erməni. Səni rədd eləmək lazımdır bu dövlətdən. Sən xalq üçün, millət üçün canından keçib 3000 şəhid var. Dün mənim şəhidimə dəyən, səhər o bir şəhidə dəyəcək. Bu 3000 şəhidin anası var. Hamısı mənə bu gün yazıb, dünəndən yazıb ki, onu verəcəklər bizim əlimizə, biz özümüz onun cəzasını verəcəyik. Məhkəməyə verib ondan təzminat tələb edəcəm. Mən Xudayarı sevənlərin yazdıqlarını oxuyurdum, amma görmədim ki, bir nəfər hüquqi şəxs çıxa bunu sustura. Hələ mən uşaqlarımdan narazıyam ki, onun barmaqlarını qırmayıblar. Onun barmaqları kəsilməli idi ki, bir də hansısa şəhid haqqında bu cür sözlər yaza bilməsin.